ben. Tahmin. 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 Gelim. Salam, hamınızın akşamı xeyri olsun. Sesim gəlir mi, eşidilirəm mi? Bəli, mənim gəlir. Çox gözəl. Qonaqlarımızı qəbul edək. Bir dəqiqə. Admit all. Və mən özümü bir dənə ekrana pin edeyim. Salam. Salam Ali. Salam, salam. Necəsiz? Salam Ali. Salam Ali. Sağ olun. Mən də yaxşıyam. Salam Ali. Belə, neçə həftə olmuşuq? Bay, keçən həftədən artım var ki. 45 nəfər. Möhtəşəmsiz. Salam Ali. Salam, xoş gəldiniz. Salam Ali. Salam, salam. 3 dəqiqəmiz var uşaqlar. 3 dəqiqədən sonra linki siləcəm. Keçən dəfə danışdığımız kimi. 3 dəqiqə ərzində kim gəldi, gəldi. Dostlarınıza, tanışlarınıza xəbər edin. Gözəl. Bir dənə baxaq, 45 nəfər olmuşuq. Admit. Cəmən. Kimsə nəsə yazır. Hə, çata yazırsınız. Salam. Nə var? Xoş gördük. Bir də mən tez... Bugün Mentimetrlə işləməyəcək uşaqlar bu arada. Bugün Mentimetrdən çox şeydən... Nə deyirlər ona? Bəxt çarxı var. Bəxt çarxı ilə işləyəcək bugün. Mən siz video göndərməcək. Göndərmişəm. Niyə ki? Kimya deyirken bayışları. Bəli, göndermişim videoyu. Video göndermemiş olmaz axı. Belki olabilir ki sizin grupa atmamışam. O da olabilir. Çünkü ben büyük grupa attım. Balacıya atmadım. Olabilir mi öyle bir şey uşaqlar? Benim atmam size bizim grupa. Gelmeyeyim bence. O zaman bir dakika. Ben sizin grupa, obisi grupun linkini atım uşaqlar. Büyük grupun. Copy link. Ha, bu texniki məsələlər Nübar həll eləməli idi. Ay Nübar, niyə baxmamısan uşaqlara? Dəqiqə. Ctrl V. Bax uşaqlar, bu qrup, obisi qrupun linkidir. Mən attım oradan. Götürərsiniz. Bir də baxım görün mənim səsim hansı mikrofondan gəlir. Settings, deməli. Admit. Samsung, hə, mikrofonum o düzdür və speakerlərim də düzdür. Uşaqlar, bu linkdən istifadə edin, o birisi böyük qrupa keçin. Çünki mən, bax, keçənlərimiz var, gördüm. Çünki mən adətən linkləri ümumi qrupa atıram. Buyurun, xeyli əllər var burada. Əl qaldırmışsınız uşaqlar, amma çoxsuz, çox deyilsiniz. Cəmal, buyur, Məlikov, eşidirəm səni. Cəmal de. Yoxdur. Yaxşı. Amit Ağayev. Eşidirəm. Nihat de. Nə sözün varsa de. Yoxdur. Əl qaldırmanı yoxlamışsınız. Olsun. Sıkıntı deyil uşaqlar. Hər şey yaxşıdır. Gəlin bir dənə sinif sorusu eləyək dərhal. Nə yoxdur uşaqlar? Mən sizin attığınız linkə girdim, yəni qrupa daxil oldum, ancaq mən video yox deyəm, yəni heç bir şey yoxdur qrupda. Hə, o elə olur da, WhatsApp-ın qaydalarına görə uşaqlar, deməli, necə olurmuş? Əgər siz sonradan qoşulursunuzsa, qrupun öncəki kontentini görə bilmirsiniz, yəni bu mənim problem deyil, şey elə qurulur, yəni WhatsApp. Hə, uşaqlar, tez sinif sorğusu atıram. Bir dənə tez sinif sorğusu eləyək. Bir dənə link atıram sizə bura çata. Çatınız haradadır sizin? Hə, buradayıq. Çatdan attım. WhatsApp-a atmıram. Sadəcə bura atıram. Tez-tez. Bu nə imiş? Sinif sorğusu.
Sadece sinfinizi yazsınız. Ben bilmek istedim ki siz hansı sinifdensiniz. Testiniz yazın. Ve ben de bunu geçirdim sizin ekranınıza. Bir dakika. Siz de görün ki sinif sorusu necə gelir. Buyurun. Yaza yaza buradan izleyin. Hı-hı, paylaşma başladı. Ela. Ben düz 3 defa 7. sınıfı bastım. Her yere gidiyor cevabı. Yok, yani her nefer bir cevap vermelidir. Benim indi bir cevap. Necə? Biz bu videonu ne niye? Yok, ne videosu? Hansı video? Benim kimse video attı. Kim attı video? Bir dana bakalım. Benim o dersim... Ben attım. Hermin ders videosunu attım. Hə, Nübali dersin videosunu atıp düzdür. Test işleyende gelen tapışırıq için o size lazımdır. Siz hələli bu sorğunu cevablandırın. Biz bilək her sınıfdan neçə nəfərimiz var. Ekranı görürük. İndi mən... Benim sorğu haradadır? Sorğu mitin çatında. Mitin çat hissəsinə koymuşum. Yani ekranı paylaşırsınız. Necə? Ekranı paylaşırsınız. Aa, hələ paylaşmamışam. Bir dəqiqə. Mən elə bilirəm artıq sizdədir ekran. Üzr istəyirəm. Mən elə bilirəm ki, siz görürsünüz ekranımı. Hala. So, linki silirəm uşaqlar. Daha deməli 8 dəqiqədir, 9 dəqiqədir. Bir şey linki götürürəm qrupdan. Daha kim qoşuldu, qoşuldu. Geçen hafta danışmışdıq. Dərsimiz pozulmasın deyə neynirdi uşaqlar. 10 dəqiqədə, link, hətta 5 dəqiqə belə demişdik. 8 dəqiqədir. Linki götürürük qrupdan. So, götürdük. Bitirin zəhmət olmasa o sorğunuzu. Bir də mən sizin sorğunuzu ekrana verim. Siz oradan baxın. Bu duşalar. Baxın sizin verdiyiniz cavablar. Hələ də cavab verirsiniz. Mən sinfi basandan sonra orta neyə girir? Heç bir şey. Sadəcə olaraq mən sinif sorğusu keçirdirəm ki, bugünkü dərsinizdə neçə nəfər hansı sinifdən iştirak edir? Və bu bir statistikadır. Yəni bunu götürürəm özüm üçün ki, sonra misal üçün müdiriyyətdən soruşanda ki, vəziyyət necədir? Deyim ki, bəs belədir. Yəni statistik olaraq bu qədər uşaq 8-dən, bu qədər uşaq 9-dan, bu qədər uşaq da 6-dan qoşulur. Yəni o sizə aid deyil. O daha çox mənə lazımdır. Yaxşı mı? Yaxşı mı? Yala. Deməli, kimsə gəlir yenə. Necə gəlirlər axı? Mən linki silmişəm uşaqlar. Necə gələ bilirlər bunlar? Bir dəqiqə mən burada bir şey eləyim. Mənim linki paylaşıblar yerindən mən chatda. Aha. Bunlar artık kiber xuliqanlıqla məşğuldurlar. Aha, indi uşaqlar bir dənə də sorğu atıram. Bu sorğuda nə olacaq? Bir dənə zəhmət olmasa diqqətlə şərtimə qulaq asın. Ondan sonra başlayaq. Deməli bu sorğuda bu öncəki sorğu bitdi mi? 41 nəfərik. Çatdan neçə nəfər var Nübar? 59. Aa, onda gözləyək də. Hələ yazmayanlar var. Mən sizə imkan yaradıram amma siz biraz onda gözləyək. Yaxşı. Tamam, bitirin uşaqlar.
Uşaqlar, bir dənə sorğu atacağam sizə. Baxın, siz bir video izlədiniz, düzdürmü? Yəni, ən azından əksəriyyətimiz izləmişik. O videonun içində bir çox anlayışlar izah olunurdu. O anlayışlardan yadınızda qalan bir dənəsini yazacaqsınız. Baxın, elə uşaqlar var ki, çox anlayış yadda saxlayır. Onlara sözüm yoxdur, onlara hal aldı. Onlar bizim dərsin ulduzlardı. Lakin, mənə lazımdır ki, siz sadəcə bir dənə, ne deyəsiniz? Anlayışı orada deyəsiniz mənə. Yaxşı? Mənim biz sizi bilməmişik axı. Onu bildim. Gələn dərsimiz yenə bu videodur. Yəni ki, yenə bu videonun üzərindəyik. Ona görə də ki, narahat olmayın. Yəni, gələn dərs üçün izləyəcəksiniz. Mənim, onda biz nə yazıq? Məlim. Hə, siz narahat olmayın. Siz yazın bu dərsiniz. Videonu izləməyənlər nə yazsın? Videonu izləməyənlər yoxsa izləyənlər? İzləyənlər mi yoxsa izləməyənlər? İzləməyənlər müəllim. Ha, izləməyənlər yazsın, heç nə yazmayın uşaqlar. Yəni mən burada sadəcə anlayışları çıxartmaq istəyirəm. Onu görə siz heç nə yazmayın. Yaxşımı? Müəllim, videonu yerdən qrup ataq. Yox, lazım deyil. Nübar atıb. Aha. Gözəl. Müəllim, anlayış deyəndəki üçün beş üçün olmalıdır. Anlayış nədir? Ümumiyyətlə, o videonun içində bir çox terminlər izah olunurdu, bir çox şeylər haqqında məlumat verilirdi. Onlardan birinin və ya birinin adını yazırsınız da, yəni bu videonu izlədim və videonun axırında mən bunun varlığından xəbərdar oldum. Başa düşdük? Müəllim, ən birinci video. Bəli, bugün keçən dəfə qrupa atmışdım, izləyin deyə onu. Yəni müəllim, o videonu məsələn keçən bir şey haqqında, bir fakt haqqında yazırıq, elə? Yox. Bax, o videonun içində nələr izah olunurdu? Bir çox şey izah olundu da orada, düzdür mü? Ya, mən də istəyirəm... Hə, mən başlayıram. Ayysa, orada izah olunan bir şey... Mənim... Mənim orada izah olunan saf maddə, qarışıq maddə belə. Ayysa, ol, bəli. Nə, bir şey. Yəni ki, yadınızda qalan bir şey. Mənim link atmıram. Atıram, hə, mən sualları gözləyirdim ki, görüm suallar bitirmi? Bitdisə, mən artıq atım linki. Deməli, linki götürdüm və sizin chat bölmənizə imkan versə uşaqlarımız göndərdim. Buyurun. Yazaq sorğu 1. Sorğu 1. Siz bu sorğu 1-i cavablandırın görək. Nə yadınızda qalıb? Mən də bu sorğunu sizin ekranınıza çəkim. Cavablandırdıqca görərsiniz özünüz. Təkrar yazmağa çalışın. Baxın, uşaqlar burada yazacaqlar. Çalışın, onları yazmayın. Yəni, yeni şeylər yazın. Buyurun, biraz fəal olaq. Yazıldıq ki, izlədiyimiz videodan nə öyrəndiniz? Görə indi nələr öyrənmişsiniz? Aha, maraqlı cavablar gəlir. Bəli. De. İzləməyənlər neyləsin, bəli? Heç bir şey, sadəcə gözləyin. İzləmişsinizsə, gözləyirsiniz. Heç nə eləmişsiniz, nə edə bilərsiniz ki, uşaqlar? Aha, maraqlı cavablar gəlir. Amma eyni cavablarımız hələ ki, yoxdur. Çünki eyni cavab olanda cavab böyüyür. Oradan bilirəm ki, misal üçün, cavab eynidir. Məli, mən bir dənə şey yazırdım. Ölçüsü satma deyə. Onda qısa yaz. Hə, məlim, məndə də. Hə, onda qısa yaz. Yaxşı. Hə, qısa bir şey yazın, çünki çox uzatmayın, düzləyirsiniz. Yəni, yer çatmaya bilir. Hələ ki 19 nəfər yazıb, çünki çox adam yazacaq. Çata belə baxıram, xeyli adam var çatda, bir 40-a yaxın adam var. Gözləyirik. Məlim, yer çatmırım, məlim. Yenə deyirəm də. Mən yazıram. Uşaqlar, qısa yazın, qısa. Mən qısa yazmaq olmaq. Çox şey öyrənmişsən, ne bilirəm, amma öyrəndiklərindən birini və ya bir neçəsini yazsa. Hamısını yazmağa məcbur deyilsən ki. Məlim, mənə birini yazdım. Mənim birini yazıram da çatmır. Başa düşdüm də, qısa birini yaz. Yəni, sən məcbur deyirsən o qədər uzadasan.
Mən növbəti sualım buradadır. İndi siz bunu bitirin, mən növbəti sualı verim. Bu buradan gələn datalar mənə lazım olacaq. Uşaqlar, o cür ümumi cavablar yazmayında. Bax, orada çox şey yazan var. O uşaq kimdirsə, deməli, heç dərsə baxmayıb. O cür yazmayın uşaqlar. Konkret faktları bilmək istəyirəm. Çünki siz orada cavab yazanda bizim ekranımıza düşür və biz bir növ dərsi təkrarlanmış oluruq. Ona görə ciddi yanaşın buna. Bəli, mən faktla yazmışam. Görürəm, hə. Cabir kimyanın atasıdır. Bu öncəki mövzumuzdaydı. Bu yeni mövzuda deyildi. Yaxşı cavablar da var. Kimya nədir burada deyildi uşaqlar. Bu öncəki mövzudaydı. Bunu da qeyd edeyim. Saf maddələr yazmışız. Bəli. Atom molekul təlimi. Gözəl. Kütlə fiziki xassə olmaması. Super. Qəşəng. Aha. Birləşmələr ilə qarışıqlar. Əla. Qarışıqların ayrılma üsulları. Gözəldir. Bu ümumi cavabdır. Kimyanın terminləri. Yəni bu cür yazmayaq uşaqlar. Konkret olsun biraz. Gözləyirik. 34 nəfərlik biraz əlimizi tez vərdiş elətdirək. Çünki çox vaxt gedir. Müəllim, suallarımızı da yazacaq. Hə, onun da üçün də indi şey, formatıram. Narahat olmama. Hamısı diqqətimdədir. Yəni, qrupa necə yazmışamsa, o şəkildə də həll edəcək. Sadəcə mən burada teacher yazıram. Oradan yox. Uşaqlar, artıq danışıqlar varsa mikrofonları bağlayın. Çünki tək deyilsiniz də burada. Yəni, nəzərə alın ki, siz bütün belə deyək də, buradakilərin hamısının evində eşidilirsiniz. Ona görə mikrofonlarımızı çalışaq, bağlı saxlayaq. Mən də 23.000 olar, mən şifahi deyəm. Yox, yox, şifahi yoxdur. Yəni, mentimetri işlətməyi bir şəkildə öyrənin uşaqlar. Çünki hamı şifahi desə, bura bazar olar. Mentimetri ona görə öyrənirik ki, şifahi deməyək. Məlim, sabah dərs olacaq. Sabah da var, hə. Narahat olmayın. Hə, mən növbətini atmaq istəyirəm. Burada 36 nəfər yazdı cavab. Qalanlarını da məcbur eləmirəm. 35 nəfərlik hətta, yoxsa 36? 36 deyilə bil. Baxıram belə cavablara. Gəlin bir oxuyaq cavablarımızı. Deməli, fiziki və kimyəvi xassə olur. Kütlə fiziki xassə olmur. Aha, gözəl. Bax, yazırsınız, dəyişir. Onu görə də mən istəmirdim oxuyum. Çünki siz hər dəfə yazanda buradakı görünüş dəyişir. Yəni, mən çatdırıb baxa bilmirəm. Fikrim çatdırmı? Onu görə hamı bitirsin ki, biz bir yerdə baxaq. Yaxşı, oxuyaq istəyirsiniz. Oxuyanda da cavab gəlir, qarışır bir-birinə. Hal-hazırda kimlər yazır? Gəlin, istəyirsiniz, birinci buradan sorğumuzu aparaq. İqnor. Deməli, bu ekran... Buyurun, kimlər hələ də yazır? Bir dənə zəhmət olmasa əl qaldırma ilə bildirək. Kimisə gözləyiriksə, biz onu bilək. Yoxsa başlayaq. Yoxdur. Heç kimi gözləmirik. Gözəl. Onu da mən artıq oxuyuram. Deməli, dediniz ki, bunları oxuduq, yuxarıdakilərini. Flotasiyanın nə olduğunu öyrənmişik, qarışıqların iki cür olduğunu öyrənmişik, reduksiya ediciliyi öyrənmişik, amalqamanın alınmasını öyrənmişik,
Kimyadaki terminleri, bu ümumi cevaptı, bunu yazmayın, bunu görmek istemiyorum burada. Kimya maddeleri öğrenir, bunu öğrenmişik, kaşayank. Atom molekül terimini öğrenmişik, madde xasiyyatını öğrenmişik. Konversleşme değil uşaqlar, kondensleşmedi, onu öğrenmişik. Atom molekül terimini yine yazmışıq, burada ne yazmışıq? Saf maddeler ve karışıklar yazmışıq, çok şey yazmışıq, bunu görmek istemiyorum. Konkret ne öğrendiğinizi yazın. Kimyəvi element madde öğrenmişik. Kimyanın faydaları, bunu obisi videoda öğrenmişdik. Kimsə önceki dersi buraya yazır. Deməli, madde xassə, deməli, kimyəvi xassə yazmışsınız. Cabir kimya atası, bunu bayağı dedim. Sonra kimyanın bəzi anlayışları, bu da ümumi cevabdır. Bunları yazmayın, konkret cevab olsun. Kimya nə üçündür? Bu önceki mövzumuz uydu, buraya yazmışsınız. Sonra burada nədir? Cismin hazır material, ümumiyyətlə anlayışları ardarda yığmışsınız. Gözəl, süper. İndi o videodan təbii ki sizin anlamadığınız məsələlər də olub. İndi keçək ora. İndi mən yenə bir dənə forma paylaşıram uşaqlar. Burada isə sizin mənə olacaq suallarınızı yazırsınız. Geniş-geniş suallarınızı yazacaqsınız. İndi linki də atıram sizə. Və mən də o sualları burada bir-bir cavablandıracağım. Buyurun. Çatı atıram. Sual vermək olar. Yox, sualları yazmaq olar. Vermək olmaz. Yazırsınız. Yox, müəllim, onunla yazmaq. Məndəsən bağlıq, istənilən sual. Yox, video ilə bağlı. Yəni, mənim sizə atdığım videoda... Müəllim, mən hər şeyi bildim, müəllim. Ya, onda sən yazma da. Hə, müəllim. Onda sən yazma. Buyurun, video ilə bağlı suallar üçün link atdıq və linki də sizə artıq göndərmişəm. Çəkək bunu bura qoyaq. Baxaq, görək. Mən bir neçə sual yazmalar. O gözəldir. İki suallarda da yaza bilərsiniz, məncə, mümkündür. Olsun, mən. Buyurun, yeni gəlinləri artıq qəbul eləməmək istəyirəm, uşaqlar. Məlim, videonu izləməyənə yazmaqdır, yəni. Təbii ki, yəni videonu izləməyənə... Mən videonu izləməyənə bilmək növbələydəndir. Doğru, ay, sağ ol. Bax, videonu izləməyənlərdə problem oldu ki, mövzunun nə olduğunu bilmirlər. Gələn dəfə burada biraz daha məsuliyyətli olaq. Düz, yəni altılarımız, misal üçün, qrupları ayrı idi, ona görə izləmədilər, onları anlayışla qarşılayıram, amma yetdilər izləməli idilər. Yəni, çalışın ki, belə şey eləməyin. İlk sualımız gəlib uşaqlar. Gəlib uşaqlar. Məlim, mənə video gəlməmişdi axı, gəlsək izləyərdim. Yəni, o artıq sən qrupa bax, çünki mən videonu qrupa atmışdım. Yəni, sən bax, gör qrupda problem nədir, yəni niyə sənə gəlmir, yaxşı mı? Tamam. Hə, indi mənə burada artıq bir sual vermişsiniz. Cəmi bir dənə sualımız var. Yoxsa suallarımız çoxdur. Bir dənə baxaq aşağı. Hə, iki dənə sualımız var hal-hazırda. Gəlin baxaq ilk sualdan və cavab verək. Deyir ki, hə, burada mənim öz sualımdır. Daha aşağı gedək, bu sualın özüdür. Uşaqlar, bax, bu nədir yazmışsınız? Qeyri-molekular quruluşlu maddə. İndi mən nəyə cavab verməliyəm? Kim verib bu sualı? Bu sualı kim veribsə, bu sual deyil uşaqlar. Yəni, burada mənə sualınız olmalıdır ki, o sualı verməlisiniz. Tamam, mən getdim. Uşaqlar, xassə nədir? Yəni, xassənin nə olduğunu videoda izah eləmişdik. Bu kimin sualıdır? Bir dənə zəhmət olmasa açsın mikrofonu, görüm nə soruşmaq istəyir məndən. Buyur, kimdir? Bu sualın sahibi kimdir? Aha, yoxdur. Mənə məlim. Hə, niyə bu sualı mənə vermişsən? Yəni, xassənin nə olduğu videoda izah olunmuşdu axı? İzah olunmuşdu, mən tam başa düşməmişdim. Hə, xassənin nə olduğunu başa düşməmişdin. Aha, indi sən bizə denən görək, videoda nə izah olunurdu? Bir bilək ki, sən o videoya baxmışsan, sonra qalanını mən tamamlayacağım. Buyur, orada necə izah olunurdu xassə? Videoda mənim xassəsi olanlar, mənim xassəsi olmayanlardan izah olunurdu. Orada siz mənim onlara başa saldırsın. Yox, yalandı, elə deyildi. Video tamam başqa üslubda qurulmuşdu. Kim deyər, videoda xassə məsələsi necə izah olunmuşdur uşaqlar? Məlim, mən deyim. Buyur. Maddə fiziki cisimlər nədən təşkil olunubsa, buna maddə deyilir, məlim. Və xassə nədir, xassə? Mənim xassə qarışdırmışam. Hə, bax, qarışdırırsınız da. Sonra kim demək istəyir? Nə idi xassə? De, eşitirəm, de.
Xəstəm keçirəm, kimyəvi xəstə, iki xəstəm onlardan danışılıb. Doğru, nə idi fizikal xəstə, nə idi kimyəvi xəstə? Ha, nə idi fiziki xəstə, nə idi kimyəvi xəstə? Kimyəvi xəstə xəstənin daxilini olur, daxilində. Mən deyə bilərəm. Məlim deyim məlim, fiziki xəstələr sayılmayan alamətlərdə, məsələn, hədim, kütlə, belə. Uşaqlar. Mən burada əlləri görürəm. Kim əlini qaldırmayıbsa zəhmət olmasa danışmasın. Çünki ancaq əlini qaldıranlara söz verəcəm. Məryəm, buyur. Maddənin iki xassəsi var. Fiziki və kimyəvi xassələr var. Fiziki xassələri onların xaricidən görünüşüdür. Məsələn, rəngi. Kimyəvi xassələr onun daxilini göstərir. Bir də bəzi hallar isə maddənin xassələri sayılmır. O da nət olur? Əgər təcrübəçi tərəfindən o dəyişilə bilirsə, bu o zaman xassə sayılmır. Bu da nə olur? Kütləsi və həcmi olur. Bunlar təcrübəçi tərəfindən dəyişilə bilir. Amma məsələn, kütləsi və həcmi dəyişilə bilir, amma rəngi dəyişilə bilmir. Aha, dəyişilə bilməyənlərə xassə deyirik, dəyişilə bilənlərə demirik, düzmü? Dəyişə bilməyənlərə xassə, həməm, elədir. Doğru, dəyişə bilməyənlərə deyirik, dəyişə bilirsə demirik, gözəl. Super, bax, buydu uşaqlar. Yəni, xassə nədir sualının cavabı videoda var idi və bu şəkildə dedik. Yəni, dedik ki, xassələr maddəni dəyişə bilməyən əlamətlərdir və bunlar da iki qrupa bölünürdü. Maddənin ilkin baxışda müşahidə edə bildiyimiz əlamətlərinə fiziki xassə deyirdik. Baxanda müşahidə edə bilmədiyimiz, yalnız maddə ilə davranandan sonra üzə çıxan əlamətlərə isə nə deyirdik? Kimyəvi xassə deyirdik, düzmü? Bəli, bəli, xassə buydu. Uşaqlar, sual azdır, cəmi 8 sualın olmağı pisdir. Bu, o deməkdir ki, ümumiyyətlə videoya baxmamısınız, bura oyun oynamağa gəlmişsiniz, yəni belə olmasın. Çünki o videodan mənə cəmi 8 sualın gəlməyi, hələ də ki, 54 nəfərdən 8 sualın gəlməyi, o deməkdir ki, biz bir-birimizi aldadırıq. Yəni, burada başqa şey ola bilməz. Keçək ikinci sualı, uşaqlar. İkinci sual deyir ki, AKV-ni hesabladıqda niyə üstü mənfi 27 olanda mənfi... Bu sual kimindir? Bir dənə özə aydınlaşdırsa nə yazmaq istədiyini. Kimindir sual? Sual kimindir uşaqlar? Yaxşı, sahibi yoxdur. Keçək sualı. Sahibi yoxdursa niyə cavab veririk bu suala? Yəni, kimindirsə desin. Mən başa düşmürəm şəxsən bu sualı. Tamam, keçdik, vaxtımızı almayaq. Növbət sualda deyir ki, kondensləşmə hansı şəraitdə baş verir? Və bu, əla sualdır. Bu sualı vermək düzgün idi. Deməli, uşaqlar, maddənin hansı aqreqat halında olacağına iki məsələ təsir edir. Bir temperatur, bir də təzyiq. Yəni, sizə bunlardan biri verilirsə, digəri verilmirsə, soruşun. Yəni, qarşı tərəfdən bunların ikisini də istəyin. Çünki müəyyən bir temperaturda bir maddə təzyiqə görə fərqli aqreqat hallarında ola bilər. Misal üçün, biz deyirik ki, dəniz səviyyəsində su 100 dərəcə C-də qaynayır. Yəni, 100 dərəcə C-də hansı halda qaynayır? Normal atmosfer təzyiqi olanda, yəni 101,3 kilopaskal təzyiq olanda, yəni 760 mm civə sütunun təzyiqi altında olanda, su doğrudan da 100 dərəcədə qaynayır. Buna söz yox. Amma siz suyun üstündəki təzyiqi biraz aşağı salanda, bir növ suyun üzərindəki təzyiqi götürəndə də onun daha aşağı temperaturda qaynamasına gətirib çıxarırsınız. Hətta burada bilirsinizmi nə olur? Burada biz vakumda qaynama deyilən bir proseslə rastlaşırıq. Bir dənə bunu da deyim. Vakumda qaynama nədir uşaqlar? Siz təzyiqi sürüş sürətdə azaltdığınız zaman, yəni mayenin üzərindəki təzyiqi bir növ ortadan qaldırdığınız zaman, maye başlayır sizin bildiyiniz otaq temperaturunda qaynamağa. Bu hal ən çox, bilirsinizmi, kimi narahat edir? Bu hal ən çox sualtı qayıqları narahat edir. Deyə bilərsiniz ki, nə dəxli var? Yəni, sualtı qayıqlarda qaynamaya nə dəxli var? Deməli, bu sualtı qayıqların bilirsiniz ki, arxa tərəfində bir pər olur. Arxada. Gəlin, mən özümü ekrana gətirim. Çünki burada biraz söhbət eləyirik. Söhbətimizi eləyək, sonra davam eləyirik. Deməli, deyirik ki, bu sualtı qayıqların arxasında bir pər olur. Arxa tərəfdə pər var, bu pər fırlana-fırlana irəli gedir. İndi nə olur? Bu pər fırlandıqca, pərin arxa tərəfi ki var, yəni çölə baxan tərəfi. Pərin çölə baxan tərəfində təzyiq izafi olaraq düşür. İzafi olaraq nədir? Yəni, pərin arxa tərəfindəki təzyiq, ön tərəfindəki təzyiqdən aşağı olur. Və suyun altında dəniz suyu başlayır pərin üzərində qaynamağa. Yəni, o pərvanə ki var, qayığı irəli itəriyəcək. Bunun üzərində su qaynamağa başlayır. Normalda orada su qaynamamalıdır da, yəni sizin dediyinizə görə. Amma təzyiq
temperatur münasibətinə baxanda suyun altında soyuq şəraitdə belə biz o qaynamanı müşahidə edirik. Və bu nəyə səbəb olur? Gəminin arxasınca hava qabarcıqlarının gəlməyinə səbəb olur. Bir növ gəmi iz buraxa-buraxa gedir. Və bu da təbii ki, başqa gəmilərin onu tez zamanda ovlamasına və onun axırına çıxmağına gətirib çıxarır. Ona görə bu kimi şeylər olmasın deyə biz suyun hansı temperaturunda qaynamağından yox, hansı temperatur və təzyiqdə qaynamağından danışmalıyıq. Yenə deyirik, əgər bir maddə, misal üçün su misalında, bir temperaturda qaynayırsa, o zaman təzyiqə də baxmaq lazımdır ki, niyə o su və ya o maddə o temperaturda qaynayır. Çünki təzyiqin fərqli qiymətlərində qaynama temperaturu nə edə bilir? Dəyişə bilir. İndi kondensləşməyə gələndə isə eyni məntiqdir uşaqlar. Yəni kondensləşmədə də siz təkcə temperatura yox, həm də təzyiqə baxmalısınız. Yəni müxtəlif maddələrdə kondensləşmə üçün temperatur və təzyiqin qiymətləri bizə lazımdır. Yenə deyirik ki, təkcə temperaturun qiymətini bilməklə maddə haqqında fikir yürütmək nədir? Yanlışdır. Çünki bu prosesə həm temperatur təzyiqi təsir eləyir, həm də təzyiq. Yəni qarşı tərəfdən istəyin ki, sizə həm temperaturu versin, həm də nəyi versin? Təzyiqi versin. Bunu izah elədik. Kondensləşmə hansı şəraitdə baş verir? Temperatur və təzyiqin uyğun şəraitində. Yəni yalnız birinin yox, bunların hər ikisinin bir yerdə. Bu şəkildə. İndi növbəti sual gəlir. Deyir ki, mayedən qaza keçmə nə adlanır? Uşaqlar, hələ yox. Yazaqda sualları. Yəni, bu cür... Digər sualın cavabını bir də deyilərsiniz. Necə? Başa düşmədim. Bir də deyil. İki sualın cavabını bir də deyilərsiniz mi? Bundan əvvəlki sualın cavabını. Bundan öncəki sualın ay, cavabını. Tamam. Bir də deyilərsiniz mi? Tamam, tamam deyək. Uşaqlar, o sual getdi deyəsəm. Bir də hanı o sual? Hə, burada. Kondensləşmə hansı şəraitdə baş versin? Gördüm, gördüm, tapdım sualı. Bax, yenə deyirəm. Kondensləşmənin baş verməsi üçün, ümumiyyətlə, təkcə kondensləşmə yox, uşaqlar. Yəni, qaynamadır, kondensləşmədir, buxarlanmadır, donmadır. Siz çox zaman elə bilirsiniz ki, bunlar üçün temperaturu bilmək lazımdır. Amma elə deyil, uşaqlar. Bunlar üçün həm temperaturu bilmək lazımdır, həm də təzyiqi bilmək lazımdır. Çünki yenə deyirəm, eyni temperaturda müxtəlif təzyiqlərdə maddə müxtəlif aqreqat hallarında ola bilər. Bu çox maraqlı bir şeydir. Misal üçün, deyək ki, siz suyu qızdırmışsınız 100 dərəcə Selsiyə, dəniz səviyyəsində qaynama baş verib. Amma salmışsınız, misal üçün, biraz aşağı, normal atmosfer təzyiqindən daha yuxarı bir təzyiq yaratmışsınız bunun üçün, temperatur qaldırmışsınız 100 dərəcə, qaynama baş verməyib. Nə oldu? Bə qaynama temperatura görə baş verirsə 100 dərəcədə, yəni niyə qaynamır? Deməli, qaynamanın baş verməsi üçün və ya aqreqat halının bir haldan başqa hala dəyişməsi üçün siz həm temperatura baxmalısınız, həm də təzyiqə. İndi sualın cavabı da belədir ki, kondensləşmə o şəraitdə baş verir ki, həmin maddə üçün həm verilmiş temperatur ödənilsin, həm də təzyiq ödənilsin. Baxın, siz sualı ümumi yazdığınız üçün, mən cavabı da ümumi deyirəm. Siz burada yazmamısınız ki, misal üçün, su hansı temperaturda, hansı şəraitdə kondensləşir. Elə yazsaydınız, mən sizə suyun hal diaqramını verəcəkdim, oradan nöqtələri izləyib özümüz tapacaqdıq onu. Amma siz ümumi yazdığınız üçün mən də cavabı ümumi verirəm. Yəni, yenə deyirik, hər hansı bir aqreqat hal dəyişməsini tapmaq üçün təkcə temperaturu izləmirsiniz. Nə izləyirsiniz? Həm temperaturu, həm də təzyiqi. Çünki temperatur və təzyiqin ortaq olduğu nöqtələrdə aqreqat halı dəyişir. Yəni, bunlardan birini izləyin, birini izləməyin, bu zaman səhv nəticə əldə edirsiniz. Yaxşı? Belə. Təşəkkür eləyirəm. Xəstə nədir sualı bayaq keçmişdi. Bunu dedik bayaq. Sahibi çıxmadı bu sualın. Hə, burada var. Deyir ki, kimyəvi birləşmə və qarışığın fərqinə tərkibin sabit olması deyilmişdi. Onu anlamadım ki, tərkibin necə sabit olur? Gözəl. Qəşəy sualdır. Çox gözəl sualdır. Tərkib niyə sabit olur, anlamamışsınız. Qəşəy sual. Gəlin, indi bunu izah edək. Kimsə orada mesaj yazır, yayıl qaldırır, biraz diskomfort yaradır. Kimdir o uşaqlar? Uşaqlar, kimdir? Buyurun, sözünüzü deyirsə deyin. Hə, yaxşı. Tamam. Deməli, deyirik ki, kimyə birləşmə ilə qarışığın fərqindən gəlin danışaq. Daha doğrusu, siz tərkibin sabit olub-olmasını soruşursunuz, onun üzərinə biraz fokuslanaq. Artıq qəbul eləməyəcəm uşaqlar, bəsdir. Yəni ki, dərsə bu qədər gecikmək olmur.
Hə, deyirsiniz ki, tərkibin sabit olmaması necə ola bilir? Tərkibin sabit olmaması belə ola bilir ki, uşaqlar, siz, misal üçün, suyun formulunu necə yazırsınız? H2O, düzdürmü? Yəni, gəlin belə baxaq. Misal üçün, siz Google'a girdiyiniz zaman, siz yazdığınız zaman ki, misal üçün, H2O, burada başqa bir şey ola bilməz. Yəni, hamınız bilirsiniz ki, xəritə çıxır. Deməli, formul yazaq. Hə, su, H2O nəyin formuldur? Suyun formuldur. Yəni, hamı bilir ki, suyun formulu H2O'dur. Amma burada bir məsələ var. Əgər maddə molekullardan ibarət deyilsə, bu zaman onun formulu H2O olmaya bilir. Aha, indi burada təbii ki, deyəcəksiniz ki, misal üçün, suyun formulu H2O N ola bilir və s. Mən oraları girmirəm. Mən daha başqa şeydən danışmaq istəyirəm. Misal üçün, siz yazsanız ki, silisium O2, deməli silisium O2, deməli formul yazdınız. İndi sizin Moikin formulu yazanda artıq Google'un özü belə başlayır neyinməyə? Tərəddüd eləməyə. Niyə? Çünki silisium O2 molekulyar bir maddə deyil. Misal üçün, bu formul var ya silisium O2 üçün yazılmış. Bu formul səhvdir. Niyə? Çünki silisium O2 suda olduğu kimi bu şəkildə molekullardan ibarət deyil. Bəs necə olmalıdır? Baxın, bu şəkildə. Burada baxaq. Fikir verin. Çoxlu sayda silisium O2-lər bir-birlərinə birləşir və nəhəng bir nəmələ gətirir? Şəbəkə. Fikir verirsinizmə? Mən başqa şəkilləri keçdikcə bu şəbəkəni siz daha rahat görə bilirsiniz. Görürsünüzmü? Çoxlu-çoxlu silisiumlar və oksigenlər bir-birlərinə birləşirlər. Və bu nəyə səbəb olur? Bu cür maddələr olanda, yəni maddənin tərkibinə baxıb molekul orada görə bilməyəndə bir növ, biz buna qeyri-molekulyar deyirik. Əgər maddənin tərkibinə baxıb molekulu görə biliriksə rahatlıqla, buna molekulyar deyirik. Və tərkibin sabitlik qanunu kimin üçün doğrudur? Molekulyarlar üçün. Bunlar üçün doğru deyil. Çünki bunların nə, belə deyək də, sabit formulları var, nə də bunların sabit tərkibləri var. İndi deyə bilərsiniz ki, yaxşı, bəs ay müəllim, əgər formullar yoxdursa, onlara necə formul yazırlar? İşimizi asanlaşdırmaq üçün uşaqlar. Bu da necə olur? Qəfəsdəki silisiumları və oksigenləri sayırlar, ondan sonra ümumi bir say çıxardılar. Misal üçün, qəfəs saydıq, saydıq dedik ki, misal üçün, 200 dənə, 200 min dənə deyək, daha da artıraq, 200 min dənə silisium var, 400 min dənə oksigen var. İxtisar eləyirik, nə qalır? Hə, deyin görüm, 200 min, 400 min, nə qalar? 1 və 2. 1 və 2, fəsə, formul necə gəlir? 1 və 2. Bəli, formul necə gəlir? Silisium O2. Fəsə. 1 və 2. Bəli, yəni bunlarda belədir. Yenə deyirik, maddələr həqiqətən də qəribədirlər. Yəni siz öyrəndikcə görəcəksiniz ki, kimyanı çətin eləyən odur ki, kimyada vahid qayda yoxdur. Yəni, hər bir maddəyə fərdi yanaşmaq lazımdır. Düz deyə, bəzən ümumi qaydalara tabi olurlar, ümumi yolla gedirlər, amma ən azından hər maddə spesifikdir, hər maddə özəldir. Hər kəs özünü özəl hiss eləyəndə də elm başlayır neynəməyə, çətinləşməyə. Amma kimyada bir dənə problemi odur ki, özəllərimiz daha çoxdur. Belə, bu sualı məncə mən tam izah edə bildim. Başqa nəsə varsa bundan bağlı deyə bilərsiniz. Niyə tərkib sabit olur, niyə olmur, bunu izah elədik. Dedik ki, bayaqki kimi, yəni videonu qayıdıb təzədən izləyə bilərsiniz o hissəsi üçün. Gəldik bura uşaqlar, bir dənə də sual gəlib, 7-ci sual. Deyir ki, mayedan qaza keçmə nə adlanır? Bu sualı mənə verməyin, onu orada izah eləmişdik sualda, videoda. Siz videoda demədiniz, aha, bax bu mənim problemimdir. Və orada da ingiliscə yazılmışdı. Qəşək sualdı o zaman. Bu sualı bəyəndim. Mayedan qaza keçmənin adını burada kim bilir? Əlini qaldıra bilərmi? Görək, çata da baxıram mən bir gözümlə. Aha, Ayan Səfərova de görək, mayedan qaza keçmə nədir? Deməli, mayedan qaza keçmə buxarlanmadır. Gözəl. Videoda deməmişdim, adı ingiliscə evaporation yazılmışdı. Doğrudur. Ona görə də Azərbaycanca adı buxarlanmaydı. Hə, necə? Yazılmışdı, amma siz Azərbaycan mənasını dediniz. Dedim, bəli. Onda deməli, videonu izləyən adam biraz diqqətsizlik eləyib. Təşəkkürlər, Ayan. Davam eləyirik. Növbət sual vermişsiniz ki, super bir sualdır. Bunu yazacağım qrupa. Bu, xüsusi bir sualdır deyə bunu ayrıca saxlayıram. Yazacağım bunu qrupa. İstəsən, şualar, burada Teams-də, Meet-də də emojilər var. Emojilərdən burada belə münasibət bildirə bilərsiniz. Yəni, ürəyinizdə saxlamayın. Belə. Hə. Deməli, sabahı ev tapışığı nə olacaq, bunu verərik, sonra danışarıq.
Gözəl. Getdik bura. İndi növbət sual vermişsiniz ki, çox uzun bir sualdır. Deyir ki, 2 dənə sual var burada özdə. Yox, 3 dənə sual var. Gəlin bir-bir cavab verək. Deyirsiniz ki, kimyəvi birləşmədəki atomları niyə bir-birindən ayırmaq olmur? Gəlin indi buna birinci cavab verək. Deməli, uşaqlar, ayırmaq olmur deyə bir şey yoxdur. Ayırmaq olur. Sadəcə, sizin bildiyiniz metodlarla ayırmaq olmur uşaqlar. Bu nə deməkdir? Misal üçün, suyun tərkibində hidrogenlə oksigen var, düzdür mü? Yəni, suyun içində hidrogen də var, oksigen də var. Amma bizim bayaq dediyimiz kimi, bax, burada bayaq mən göstərmişdim. Bir dənə geri qaydaq. Bir dəqiqə. Su gəlsin. Suyun içində dedik ki, nə var uşaqlar? Hidrogen də var, oksigen də var. Amma bu hidrogenlə oksigen bir-birinə nə eləyiblər? Bağlanıblar. Yəni, çox güclü şəkildə bir-birlərini cəlb edirlər. Əgər siz hidrogeni oksigenlən ayırmaq istəyirsinizsə, bir növ suyun atomlarını bir-birindən ayırmaq istəyirsinizsə, bu zaman sizdən böyük miqdarda nə tələb olunacaq? Enerji. Və bu enerjini versəniz, problem yoxdur. Yəni, suyun hidrogeni oksigenlən nə inə bilirsiniz? Ayıra bilirsiniz. Burada bir problem yoxdur. İndi burada nə var bu sualda ciddi olan? Burada yazmışsınız ki, kimya birləşmədəki atomlar niyə bir-birindən ayırmaq olmur? Olur. Amma necə ayırmaq olur uşaqlar? Kimyəvi üsullarla ayırmaq olur. Yəni, fiziki üsullarla bunu eləmək olmur. Məsəl üçün, bəzən uşaqlar düşünür ki, suyu qaynadaq, hidrogenin oksigenini ayıraq. Olmur uşaqlar. Çünki daha çətindir. Yəni, fiziki üsulla siz bunu nə edə bilirsiniz? Apara bilmirsiniz. Bunun üçün kimyəvi üsul tətbiq edirik. Yəni, daha çox enerji sərf edirik ki, suyun hidrogenini oksigenindən eyniyək, ayıraq. Buna cavab verdik. Yəni, mümkündür, amma fiziki yox. Kimyəvi üsulla mümkündür. Bunu dedik. Yəni, əlavə sual olsa... Bəli, qarışıqlarda olur, doğru. İkinci sualı oxuyuram. Deyir ki, qeyri-molekülər quruluşlu maddələr niyə qırılmır? Bu sualı müəllifi kimdir? Bir də bu sualı aydınlaşdırsa, nəyə qırılmır bunların? Mənim orada siz demişdiniz, yəni bir molekülyar quruluşlu maddələr, yəni o fikirdə yəni bir möhkəm olduğunu demişiz, onu başlasalarsa bir də. Doğru, doğru. Doğru, yəni belə deyək, daha bir şey başa düşün ki, uşaqlar, molekulların arasındakı rabitəni qırmaq daha asandır. Yəni, molekulları bir-birindən çox rahat ayırırıq. Amma molekulun içinə keçmək, yəni molekulun içindəki atomları bir-birindən ayırmaq, bundan daha çətin olur. Və çox zaman bu ancaq kimyəvi üsullarda mümkün olur. Niyə bunlara kimyəvi üsul deyirəm? Bunu da deyim. Siz bayaq xassəni izah edəndə nə dediniz? Dediniz ki, maddənin özü ilə işləyirsinizsə, bu zaman olan proseslərin hamısı nə adlanırdı? Kimyəvi xassə. Yəni ki, mən əgər suyun molekuluna, atomlarına ayıracamsa, artıq buna fiziki deyə bilmərəm. Avtomatik bu artıq nə olur? Kimyəvi olur. Yəni, ona görə buna kimyəvi üsul deyirəm. Belə, növbəti demişsiniz ki, metal və qeyri-metal sərhəddində yerləşən qeyri-metallar nə deməkdir? Gözəl sual, qəşək sual vermişsiniz. Metal və qeyri-metal sərhəddində yerləşən qeyri-metallar nə deməkdir? Qəşək sual, bunu da cavabını mən buradan izah edeyim. Deməli, uşaqlar, bizdə elmdə transition metal deyilən bir anlayış var. Dedion... Transition metals. Bu transition metals keçid metallardır. Bu transition metalların arxasında yerləşənlər artıq metal qeyri-metal sərhədli sayılır. İndi mən bunu burada necə göstərim. Bu şəkil açıq. Bu şəkildə, bir dənə bu şəkili böyüdək, yeni pəncəriyə gətirək. Baxın, dövr sistem cədvəli belə qurulub. Cədvəlin bu tərəfində, müşqayın yəqin ki görürsünüz, adətən metallar olur. Burada. Cədvəlin tam əks tərəfində isə qeyri-metallar yığılır. Və deməli, cədvəl boyunca soldan sağa doğru getdikcə metallar keçir ara qeyri-metallara. Amma bu keçid sizin bildiyiniz formatda baş vermir. Yəni, misal üçün, mən metalam, məndən sonraki qeyri-metaldır, olmur. Bu tədricən keçir, yavaş-yavaş. Və bu sərhəddə bariz şəkildə özünü bir sarda göstərir. Bax, bu pləkən kimi yer var, Alüminium, germanium, qalay, bismut. İndi burada bu pləkənin bir tərəfində qalır qeyri-metal olmaq istəyən metallar, digər tərəfində qalır metal olmaq istəyən qeyri-metallar. Bax, mənim o dediyim cümlənin ifadənin də mənası budur. Yəni, bu diaqonalın göylər tərəfində qalanlar
artıq metallara yaxın olan qeyri-metallardır. Sarılar tərəfində qalanlar qeyri-metallara yaxın olan metallardır. O söz buradan gəlir. Yəni, bir də mən o terminə bir də baxacağım burada, daha dəqiq olsun. Deyir ki, metal və qeyri-metal sərhədində yerləşən qeyri-metallar. İndi bunlar kimlər olur? Deməli, metal və qeyri-metal sərhədində yerləşən qeyri-metallarımız, bu göylər var, sarılarla görüşmə hissəsi. Bura olur. Əgər desəydim ki, metal və qeyri-metal sərhədində yerləşən metallar, onlar üçün bu sarıların özləri olur. Aydındır mı? Aydındır mən. Tamam. Aydındır. Gözəl, super, təşəkkür edirəm. İndi bir dənə növbəti sualımıza keçək. Suallar 13 dənədir. Qutararıq yəqin ki. Bunları bitirdik. Sonra, sual vermişsiniz ki, kimya birləşmə və qarışığın fərqində tərkibin sabit olması deyilmişdi. Onu al. Hə, uca onu cavab vermişəm mi? Lazım deyil ki bu. Kimindir sual? Sual kimindir müəllifi desin özü? Yoxdur. Əla. Cavab vermişəmsə sözüm yoxdur. Yəni vaxtınızı almıram eyni şeylərlə. Onsuz da video təzədən çıxacaq, baxa bilirsiniz. Bizim kitabı siz yazmışsınız. Yaxşı, bir dən buna da gülək xahiş edirəm, oradan smiliklərlə burada bir dən münasibət bildirək. Uşaqlar, mən sizcə elə kitab yazaram mı? Yəni, mən elə kitab yazaram mı heç? Mən sizi o boyda işkənciyə salan kitab... Mən adınızı yazdım. Biləm, indi götürüb adımı yazıblar da, neyiniyim? Mən elə kitab yazmaram uşaqlar. Yəni, mən ümumiyyətlə kitab yazmaram. Niyə? Çünki kitab yazan kimi qoyurlar Telegrama, məllif eşinə qazana bilmirəm, yaxşı video çəkməkdir. Getdik. Sonra deyir ki, yaradanların siyasında sizin də adınız var. Təbii ki, bəli, yəni yazıblar ora, sağ olsunlar. Mən də təşəkkür edirəm. Yapanı mən də takdir etdim. Getdik. Deməli, burada nə var? Deyir ki, civə bərk halda ola bilərmi? Qəşək sual. Əgər olarsa, bərk halda yenə zəhərli olarmı? Deməli, uşaqlar, əgər bir maddə zəhərlidirsə, bunu yadınıza saxlayın. Hər aqregat halında zəhərlidir. Yəni, bu təkcə civiyə aid deyil. Yəni, misal üçün, zəhəri dondurdum, zəhəri keçdi, yox. Elə şey yoxdur. Ya da zəhəri buxarlandırdım, da zəhərlənmərəm, yox. Yəni, əgər maddə zəhərlidirsə, istənilən aqregat halında zəhərləyir. Yəni, bəkdə də zəhərləyir, mayədə də, qazda da. Bunu unudun. Sualın ikinci hissəsinin cavabını verdik. Hər halda civə zəhərlidir. İndi sualın birinci hissəsinin cavabı isə Google-dadır. Civənin maya olması ona görə sizin beyninizə elə oturub ki, siz civəni normal şəraitdə bilirsiniz. Misal üçün, yazsaq ki, əgər biz melting point of, misal üçün, HG. Yəni ki, ayda bu hidrogen idi, bir dəqiqə, HG yazaq burada. Bu da G. Uşaqlar, sualdırsa ora yazın da, çünki şifayı ala bilməyəcəm. Sualdırsa ora yazaq. Yaxşı, baxın, bura görə nə yazır? Deyir ki, melting point, yəni ərimə temperaturu, düzdürmü? Mənfi 38 tam %83 dərəcə. İndi özünüzə sual verin. Əgər bu maddə mənfi 38 tam %83 dərəcədə əriyirsə, bundan daha aşağı temperaturlarda, yəni ki, mənfi 38-dən daha aşağı temperaturlarda nə halda olmalıdır uşaqlar? Məllim, orada bərk. Bərk, bərk, bərk. Doğru. O zaman sualınızın doğru. O zaman sualın cavabını özünüz verdiniz də. Civə bərk ola bilərmi? Bəli. Əgər ərimə temperaturundan aşağı bir temperatura gətirsəz nə olacaq? Bərk olacaq. Vəsio? Sualın cavabı getdi. Zəhərli olmasındakı bayaq dedik. Yəni dedik ki, bir maddə zəhərlidirsə, bu onun aqregat halına baxmaz. Yəni hər aqregat halında zəhərlidirsə zəhərlidir. Vəsio? Başqa? Yoxdur. Bu sualı da cavablandırdıq. Təşəkkür edirəm. Maraqlı suallar var. Baş işləyən uşaqlarımız çoxdur, maşallah. Tunar, əlin qalıb havada, buyur. Nəsə sözün mü var idi? Mənim əlim deyil, bəbaşı. Hə, olsun, problem yoxdur. Deyir ki, hansı üsullarla ayırmaq olar? H2 və O. Hə, gözəl, qəşək. H2 və O2-ni necə ayırmaq olar? Deməli, mən buna aid video atım qrupu, özünüz baxın, olarmı? Baxın, yazırsınız ki, deməli, elektro... Lysis of water. Suyun elektrolizi. Keçsiz görsəllərə, daha doğrusu videolara.
Deyir ki, principle of electrolysis of water. Mən bir dənə bir eksperiment yazım. Yəni, eksperimentlər çıxsın. Deyir, çıxdı. 7 dəqiqəlikdi, 2 dəqiqəlikdi. Sonra nə var burada? 3 dəqiqəlikdi, 2 dəqiqəlikdi, animasiyada o. Və çox duşalar. Gəlin, mən belə edeyim. Bəli, mən ümumi bir linki atıram. Ctrl-C. Sizin qrupunuzu mən hara qoymuşam. O qədər qrup var ki, burada indi. Qaldım belə baxa-baxa. Burada mı olar? Burada mı olar? Burada olar da yəni. Hə, buradasınız. deməli, kimyadan sual cavab qrupuna uşaqlar attım. Buradan özünüz girirsiniz. O videoların hamısına baxırsınız elektrolizi. Dərsdən sonra təbii ki, yaxşı. Və bu da suyun elektrolizi olsun sizin üçün. Haradasınız siz? Sizi tapa bilmədim. Tamam, bir dənə sizi də tapım. Hə. Burada. Bunu bağladıq və növbəti sual elektrolizdən ayırmaq olar. Bunu dedik. Elektrolizdə nədir? Oradan baxarsınız. Amma bir dənə bir şey deyim. Orada gördüklərinizi evdə təkrar eləməyin. Çünki hamınızı gəlin həftəyə sağ-salamat görmək istəyirəm. Çalışın ki, hər gördüyünüzü eləməyin. Ümumiyyətlə, kimya belə bir şeydir ki, hər gördüyünüzü tətbiq eləməyin uşaqlar. Yəni, bunu mən sizə deyirəm. Eləməyin hər şeylər. Sizin neçə yaşınız var? Hə, nə qayraq indi? Bu sual nətər cavab verək? Getdik. İnsan bədəninin temperaturunda əriyən metalın adı nədir? Axtararsınız Google'dan, cive. Google'dan taparsınız. Yox, civə deyil. Civə deyil, sezyumdur. Sezyumdur. Bir dənə amalqam. Yox, bədən temperaturu. Yox, bir dənə. İnsan bədəni temperaturu əriyir. Tək o deyil axı, bir dənə qulaq asın. Deməli, misal üçün mən burada yazsam ki, deməli Royal Society of Chemistry Periodic Table. Bir dənə gözlüyüm, mən sizə burada maraqlı bir şey göstərim. Bütün gecə səhərə qədər bu iqruşka ilə oynayacaqsınız. Deməli, baxın, belə bir sayt var. Qəşək bir saytdır. Çox sevərək izlədiyimiz bir saytdır. Buraya girirsiniz. Biraz yüklənməyə ağır olur. Çünki kodlar biraz... Mən də atasam sizdə saytın. Atacam, atacam. Misal üçün, bədən temperaturu deyirsiniz, düzdür mü? Deyirsiniz ki, from Celsius... Cell, deməli, Cius. C ilə yazır, deyəsən, hə? Doğru. From Celsius to Kelvin, da o problem Kelvin-dən işləyir. Zazin Kelvin. Celsius-ını bura girirsiniz. Bədən temperaturu nə qədərdir? 36-37 deyək, da. Düzmü? 37. Kelvin-dən eləyir nə qədər? 36-yarım mənim. Okey, 37 dedim mən. Kelvin-dən eləyir 310 Kelvin. Gəlsiniz proqrama... Deməli, temperaturu qaldırırsınız, eləyirsiniz 310 Kelvin. 0 Kelvin, 1000 Kelvin, işə çox oldu. 500 Kelvin, 297 Kelvin. Aha. Buyurun, bu temperaturda neçə metal maya haldadır? Fransium, civə. Düz mü? Bir bağlıca da bunu irəli çəkirsiniz. 297-dən 298, 299, misal üçün, 303 Kelvin. Biz neçə tapmışdıq? 310 Kelvin, düzdür mü? Baxın, bu metalların hamısı ki var. 310-a gələk. 308, 309, 310. Bu gördüyünüz metalların hamısı qalyumdur, deməli civədir, seziumdur, fransiumdur. Bunlar hamısı insanın bədən temperaturunda artıq maya halda olurlar. İndi deyə bilərsiniz ki, necə olur ki, insan bədən temperaturunda əriyirlər? Çünki bunların... Bu bərkdən mayaya keçmə temperaturları bizim əlimizin temperaturuna yaxındır. Yəni biz əlimizin içində tutanda bu keçidi təmin eləyə bilirik. Gecikib uşaqlar. Mənim boz olanlar nədir? Cədvəldə boş göstərilənlər nəyi bildirir? Valla orada boş göstərilən sən nəyə deyirsən? Burada çox boş var ya, onu görsə uşuram. Boş Boz, hə, hələlik onlar belə deyək. Daba burada yazılıb, burada yazılıb fikir verin. Solid, bərk. Liquid maya, qaz, qazdır, anna ondakı bilinmir. Onu göstərir. İndi baxın, misal üçün, mən burada girdim. Bunu sizin qrupunuza atım. Özünüz axşam bundan bir ciddi məşğul olun. Yəni bu, ərimə qaynama temperaturlarını... Mənim çevirməni də gelin də. Atın mən. Yox, çevirməni özünüz tapa bilərsiniz, orada sıxıntı yoxdur. Çevirməni saytır.
Site değil, Google'du. Google'dan from to yazırsanız öz çevirir. Bir şey yok, bu da yetti. Sonra başka baxım görüm nə sual vermişsiniz mənə cavabsız qalıb. Tamam. Bir dəqiqə görüm bu yer. Bilirəm, baxıram, baxıram. Suallar qalıb bilirəm. İndi mən ona baxıram. Hə, baxdım. Mən çevirmək üçün Google'a nə yazıram? Deməli, from hansısa bir şkala, to başqa bir şkala. Misal üçün, from CS to Kelvin. Hə. Müəllim, civə ilə alüminium birləşək də nə olur? Uşaqlar, bu sualları verməyin də xahiş edirəm. Yəni, vaxtımızı alırsınız. Videodan olmayan kənar suallarla buna şəxsən mən cavab verməyəcəm. Yəni ki, keçən dəfə danışmışdıq. Açın keçən dəfəki videonu, baxın. Orada var idi bu. Messi yoxsa Ronaldo? Yox, Vəli müəllim. Nə Messi, nə Ronaldo uşaqlar. Yəni, yalnız və yalnız bu dəstə kim? Yəni, dərsən uşaqlar verməyin. Olur da uşaqlar, yəni hər öz düşüncə tərzinə uyğun suallar verir. Görünür ki, liseyimizdə səhvən liseyi şagirdi adını qazanan yoldaşlar var. Onlar da təbii ki, belə suallarla verirlər ki, biz də buradayıq. Gördük sizi, tanıdıq uşaqlar, sağ olun. Gəldik bura, deyir ki, növbəti, burada qəşək suallar var, gəlin bunlara bir cavab verək. Deyir ki, maddənin bərk haldan qaz halına keçməsi nə adlanır? Bu sualın cavabını bilirsiniz, əl qaldıraq bir nəfər desin bunu. Aha, Emin. Emil Abasov, buyur. Yəni, sublimasiya. Sublimasiya, gözəl. Bəs tərsi nədir? Tərsi nə olur, Emil? Yəni, Yox. Tərsi mən qeyd edəmişəm. Məryəm, buyur. Tərsi nədir, Məryəm? Desublimasiya. Desublimasiya, okey, gözəl. Hansı şəraitdə baş verir? Hə, desublimasiya idi, bəli. Hansı şəraitdə baş verir deyirsiniz? İndi buna baxaq. Deyirsiniz ki, bərk haldan qaz halına keçməsi. Hə, indi burada bir sıxıntı var. Bu sualın verilişində sıxıntı var. Çünki siz mənə hansı maddə olduğunu demirsiniz deyə, mən də buna cavab verməyə bilirəm. Misal üçün, müxtəlif maddələr müxtəlif şəraitdə keçir. Və bayaq mən videonun lap başında, yəni görüşümüzün lap başında bunu detallı izah elədim. Yəni dedim ki, təkcə temperatura baxmırıq. Həm də nəyə baxırıq? Təzyiq də lazımdır. Təzyiq də lazımdır, doğru. Doğru, təzyiq lazımdır. Yəni, axırda ona aid bir video atacağım, onu evdə izləyərsiniz. Başqa bir videodur, biraz ağırdı. Amma istəsiz baxarsınız. Deyir ki, və maddə nəyə məruz qaldıqda bu hadisə baş verir? Aha, indi bunun cavabını siz bilirsiniz artıq. Misal üçün, kim deyər, maddə nəyə məruz qaldıqda onun aqregat halı dəyişir? Əllər. Əllər, uşaqlar. İstilik və təzyiq. Doğru, istilik və təzyiq, gözəl. İkisi bir yerdə, yəni... Doğru, yalnız biri yox. Gözəl, yalnız biri yox uşaqlar, ikisi bir yerdə. Və sonra nə vermişsiniz? Məsələn, müəyyən istilik miqdarına məruz qaldıqda, maya buxar halında... Daha özün cavab vermişsən da. Hə, amma təzyiq unutmuşsan. Sizin miqdarınız sual cavab nə olur? Hansının cavabı? Burada 3 tən sual var. Hansının cavabını istəyirsən? Mən sizə ki, hansı şəraitdə olur? Hə, dedi axı, temperatur və təzyiqin uyğun şəraitdə. Sual verdiniz siz? Mənim. Doğru. Temperatur və təzyiq. Doğru, temperatur və təzyiq. Hə, odur, həm təzyiq. Doğru, temperatur mütləq. İkisini də bilməlisiniz, hə, bəli. Çünki birini biləndə bəs eləmir. Sonra növbət sualımız burada var. Deyir ki, kimya kitabını, ya sağ olun, yenə də yazmışsınız bu sualı. Ya, aferin. Civə bəlkə halda ola bilərmi? Ola bilərsə, bunu da cavab verdik. Bu niyə belə təkrarlayır? Bir dəmə xalq. Buna da cavab vermişik. Buna da cavab vermişik. Buna da cavab vermişik. Buna cavab verməmişik. Məlim. Buna cavab verməliyik. Məlim, üzrünü sən birazdan çıxarmayalım, məlim. Artıq 9 faiz qalıb. Hamı çıxır, bitirdik artıq. Bütün suallara cavab verdik. Bugün dərs keçəcəyik. Dərsdə bitir. Dərs keçdi uşaqlar, dərs də bitdi. Deməli mən sizin qrupunuza bir dənə PDF fayl atıram. Keçirik artıq tapşırığa. Mənim hər bir sualımız qaldı. Yox, bu gün yoxdur. Niyə? Çünki bugün videonun izahı ilə məşğul olduq. Bir saatınızı aldım da yormaq istəmirəm sizi. İndi sabah inşallah ki testləri bitirək verəcəm əlavə sual. Bir dənə qrupunuza bir test atıram uşaqlar. De. Mənim kimyanın ilk anlayışları ikinci hissə atacaqsınız. Kimyanın ilk... Yox, onu gəlin həftə. Bu həftə hələ onun testlərini işləyək. Birinci hissənin testlərini işləyək sonra. Yox, atmayacağım onu, yaxşı? Yəni,
Bir dənə testlər atırsınız? İndi bəli, sizə testlər atıram. Bir dəqiqə uşaqlar, mən papkalarıma girim. Deməli, sizin üçün ən uyğun olan testlər. Deməli, bu altlara aiddir. Hə, bu cəhamınıza aiddir. Burada heç kim istisna deyil. Dərsə başla hər kəs. Doğru, özə bu gün fikir verdim. Sabah kimi yazmalıyıq bunları. Ay, sağ ol. Ona görə də çox verməyəcəm. Sabah kimi yazmalısınız, bəli. Məlim, sabah dərs olacaq. Mütləq, mütləq. Şənbə bazarıq, ona görə də sabah da olacaq. Hə. Uşaqlar, bir dənə faildir. Atdım kimyadan sual cavab qrupunun içinə. Atdım. Altında yazdım ki, buradan ancaq, deməli, ancaq test 1 işləniləcək. Özünüzü yormayın, yəni. Sualda qrupu bizdə deyib, o birisi qrupu da səhbərsiniz. Yox, uşaqlar yönləndirərlər. İzləməyənlər videonu da izləsin. Çünki kimsə... Özünüzü mənim atdərsiniz, bu o birisi qrupa. Mənim. Buyurun, deyin. Siz zəhmət olmasa linki yenidən göndərə bilərsiniz. Çünki mən qrupda deyildim, yenidən qoşuldum və görünməcəm. Uşaqlar, qrupda o qədər adam var. Birindən xahiş eləyin atsın. Yəni, bütün lisey oradadır. Yəni, mən təkrar niyə atım ki? O qədər vaxtım yoxdur axı mən. Hə, kimsə orada özündən getdi. Yaxşı. Belə, super. Bugün bir dənə bunu çəkək əsas ekranımıza. Burada bir dənə son sözlərimizi deyək, son sözlərimizi deyirik. Buyur, buyur, eşidirəm. Sizin mən atdığınız o test gəlmə ləxəndir. Uşaqlar, kimyadan sual cavab qrupuna gəlib, artıq gəlib. Bu dəqiqə oradadır, görürəm burada. PDF-dir, bir PDF gəlib, gəlməyibmi? Yox. Gəlmiş olmalı. Gəldim, gəldim. Mən PDF-ə gəldim. Doğru. Bilmədiyim sualları yazmalıyam. Doğru, bilmədiyin... Bəli, gələn dəfə mən yenə də bu dərs elədiyim kimi deyəcəm hansı sualları bilməmişsiniz. Orada bir-bir deyərsiniz, izah eləyərik, yaxşı? Yəni, bilmədiyin sual qoymayacam, ona görə bir test verirəm. Hə, belə. Sabah qədər test bir işdir. Birinci videonu əhatə eləyir. Hətta belə deyim, birinci video bundan daha çox şey əhatə eləyir. Yəni, birinci videonu izləyib qeydlər götürmüşsünüzsə, dediyim kimi, bu test əlinizdə heç nədir, yazacaqsınız. Yox, əgər izləməmsinizsə, qeyd götürməmsinizsə, yəni birinci videonu yola vermişsinizsə, üzgünüm, amma bir daha baxmalısınız ona. Yaxşı. Belə, uşaqlar... Birinci video. Kimyanın ilk anlayışları birinci hissə. Necə? Sağ olun. Mənim iki testi verdim. Yox, bir test biri verdim də, yazmışam axı altına. Niyə təzədən sual versən ki? Sağ olun. Hə, oldu. Sağ olun. Gecəniz xeyirə qarşı. Hələlik uşaqlar. Sağ olun. Sağ olun, hələlik. Sağ olun, hələlik. Sağ olun, hələlik. Buyurun, mən buradayım. Kim qalsa axırda sualını verər. Buyurun, mən hələ gözləyirəm. Hə, deyə, eşdirəm. Siz məlim, atdığınız o test hansı qrupdan dair hansıdır? Necə, atdığım test nə olub? Atdığım test nə olub? Bax, dedim də, video 1, yəni kimyanın ilk anlayışları birinci isə daha çox mövzunu əhatə edir, nəinki tapşırıqlar. Bəlkə tapşırıqa baxıb sualı bir də verəsən, çünki tapşırıqa baxmamış sualı verəndə biraz düz gəlmir axı. Yaxşı mı? Mənim orada 20 sual bir testi. Kimyanın ilk anlayışları. Siz testə baxın, sonra sual verin. Mən heç vaxt testlərimin izahını YouTube-a qoymuram. Uşaqlar, mən heç vaxt testlərin izahını YouTube-a qoymuram. Ya, mənim, video. Bizim, mənim, ilkin anlayışları videosu sizdə var ki? İndi qulaq as, mən keçən dəfə atdığım videonu sən görməmsən da böyük ehtimal ki, eləmi?
Aysa o keçen dərsə baxmayan da belə olur. Uşaqlara denən sənin keçən dərsin videosunu atsınlar, yaxşı mı? Müəllim. Hə. Buyur. Müəllim, indi dərs bitdi. Bitib uşaqlar, kim çıxır çıxsın. Prosto mən sualı olanlara görə burada qalmışam ki, onların sualına cavab verim. Sağ olun, müəllim. Sağ olun, hələlik. Kim çıxır çıxsın, hələlik. Mən, sağ olun. Siz sağ olun. Hə. Buyur. Qrupuna atdığınız linki kimyada ilk anlayışlardan söhbət gedirdi. Çünki mən yeni qoşuldum qrupa atdığınız linklə. Ona görə mövzudan xəbərim yoxdur. Bax Lalə, 2 həftədir dərs keçirik. Əgər sən qrupa yeni qoşulursansa, bu artıq biraz məsuliyyətsizlikdir daha, düzmü? Mənim linki yox idi məndə. Atdığınız linkdən qoşuldum. Uşaqlar hamısı bilir linki. Soruşmaq lazım idi Lalə, məsuliyyət lazımdır. Tamam. Problem yoxdur. Yəni artıq qrupdasan, bundan sonra qrupu izlə. Yaxşı? Yox müəllim, mən sadəcə kimyanın ilk anlayışlarından qeydlərim var. Okay. Sadəcə sizin atdığınız video nə haqda çıxan bilmək istəyirdim. Mənim atdığım videoda elə odur da, yəni kimyanın ilk anlayışları birinci hissə, eyni videodur. Hə, onda problem yoxdur. Tamam, okey. Başqa sualı olan varsa versin, yoxdursa hələlik. Buyurun, yoxdur, tamam. O zaman hələlik, gecəniz xeyirə. Sağ olun. Məlim. Hə, dedi. Dedi. Dəyişdirəm, de. Qrupda olan video, hal hazırda tezəlik üçün atılan video var, məlim. De, kimyan böyük qrupda. Buffer olan qrupda təzə atılan video odur məli kimyəyə. Doğru, kimyə doğru, doğru. Gördüm, gördüm, gördüm. Bəli, odur, bəli. Həmin videoda onu izləyəcəksiniz. Bəli. Oldu. Sağ olun. Hələlik. Sağ olun. Sağ olun, hələlik.